Salam, mən Nadirov Orxan, 3-cü kurs tələbəsiyəm. Yüksək dərəcəli miopiya xəstəliyindən əziyyət çəkirdim və Yüksən Doktoru Instagram səhifəsindən izlədim, araşdırdım, yaxşı həkim olduğunu gördüm. Dünən eksimer lazer əməliyyatı ilə məni əməliyyat etdi və bu gün, sabahsı gün, yəni bu gün 100% görməm var və hər kəsə Yüksən Doktoru tövsiyə edirəm.